ölkədə vaksinasiya prosesi uğurla davam etdirilir. Bugün isə 2 saylı klinik xəstəxanada yenə də vaksinasiya prosesi gedir və bugün siyasi partiyaların nümayəndələri peyvənd olunacaqlar. Mən sizə deyim ki, mən gözləyirdim ki, hər halda iynədir, biraz hiss olunur. Heç bir şey hiss olunmadı, çox rahat, çox yaxşı təşkil ediblər. Yəni, rahat gəlirik, sənətləşdirirlər və deməli, peyvəndi vururlar. Mən hesab edirəm ki, burada çəkinəcək bir şey yoxdur. Özümüzü qorumalıyıq. Bütün dünyanın problemidir bu. Bütün dünya bu işdən məşğul olur. Və burada arada yayılan o şayələrə, müəyyən yalanlara gərək fikir verməyək. Böyük işlər gözləyir bizi qabaqda. Böyük qələbələr qazanmışıq. Hər birimiz sağlam olmalıyıq. Hər birimiz səhətimizi qorumalıyıq. Ona görə mən dəyərli vətəndaşlarımıza təklif edərdim ki, heç nədən çəkinməsinlər, sağlamlıqlarını qorusunlar və aradakı o mənasız şayələrə inanmasınlar. Lazımdır. Peyvənddən hamımız keçməliyik. Və mən hesab edirəm ki, burada əksinə özümüz təşəbbüs göstərməliyik ki, mümkün qədər bu iş tez olsun. Məndə ümumiyyətlə, xəstəliklərdən siz verin otanı. Biz bu günləri 7 siyasi partiyaların 22 üzvün vaksinasiyadan keçirtdik. Vaksinimiz uğurla həyata keçdi, heç bir əlavə yan təsir olmadı. Qeyd edək ki, vaksinasiya prosesi 2 gün davam edəcək.